dostlar, arkadaşlar, gənclər. Yanvar ayının 20-sində seçki qabağı təşviqat kampaniyası çərçivəsində 35 saylı Xətai 3-cü seçki dairəsindən millət vəkiliyinə namizəd Rauf Arifoğlu seçicilərlə Naximov küçəsində görüş keçirib. Namizəd görüşdə bugünün 20 yanvar faciəsinin ildönümü ilə əlamətdar olduğunu deyərək, şəhidlərimizə Allahdan rəhmət diləyib, onların ruhunu bir dəqiqəlik sükutla yad edib. 20 yanvar faciəsinin Azərbaycan tarixinə qızıl hərflərlə yazılmasını bildirib. Rauf Arifoğlu daha sonra əhalinin narahatlıqdan problemlərdən bəhs edib, onların həlli üçün çalışdıqlarını bildirib. O qeyd edib ki, Naximov küçəsində olan yol problemindən qəzalı binalardan, dam örtüyünün zirzəmlərinin həyətlərdə uşaqlar üçün şəraitin olmamasından xəbərdardır. Deputatlığa namizəd vətəndaşların narahatlıqdan problemləri dinləməyə hazır olduğunu və onların həlli ilə bağlı onların səslərini aidiyyəti quruma çatdıracağını bildirib. Rauf Arifoğlu və onun seçki qərargahının üzvləri həmin sakinlərin evlərinə gedib, yerindəcə problemləri ilə maraqlanıb və qeydlər götürüblər, eləcə də bu problemləri müvafiq qurumların qarşısında qaldıracaqlarını bildiriblər. 35 saylı Xətai 3-cü seçki dairəsindən millət vəkiliyinə namizəd Rauf Arifoğlu 20 yanvar faciəsinin ildönümü münasibətilə Xətai rayonundakı şəhid abidələrini və barelyefləri ziyarət edib. İlk olaraq şəhid milli qəhrəman Xətai rayonunda ən böyük küçələrdən birinin adını daşıyan İnqilab İsmayılovun barelyefi ziyarət olunub. Ziyarətdə onun ailə üzvləri də iştirak edib. Həyat yoldaşı Gülzar Orucova və övladları İntiqam, Ələkbər və Tünzaləm İsmayılovlara baş sağlığı verilib. Rauf Arifoğlu qeyd edib ki, yaxınlıqdakı parka şəhidimizin adı veriləcək. Daha sonra ziyarətçilər parkda görülən işlərlə tanış olublar. Şıxlinsk 59-da 5 şəhidimizin abidəsi ziyarət olunub. Ziyarətə sakinlər də qatılıb. Həmçinin şəhid Həsən Salmani də ziyarət olunub. Onun adını olan bulağın üzərində qərənfillər düzülüb. Xanımı Cəvahir Salmani də ziyarətdə iştirak edib. Ona baş sağlığı dilənib. Günün ikinci hissəsində isə deputatlığa namizəd öz komandası ilə Naximov qəsəbəsində də şəhidlərin barelyefini ziyarət edib. Abidə önündə çıxış edən Rauf Arifoğlu qeyd edib ki, Azərbaycanın müstəqillik qazanmasında şəhidlərin rolu müstəsnadır və millət olaraq onların adı hər zaman baş tacımız olmalıdır.